Azərbaycan Respublikasının qanunvericiliyi ümumilikdə bu müddəaları sadalayarkən yalnız heteronormativ anlayışlara üstünlük verir. Yəni bu o deməkdir ki, qanunvericiliyə əsasən gender ancaq kişi və qadından ibarətdir. Yəni digər gender kimliklər mövcud deyil, digər seks orientasiyaları mövcud deyil. Yəni qanunvericilikdə LGBT-lərlə bağlı heç bir müddəa yoxdur. Baxmayaraq ki, qanunvericilik bir neçə tutaq ki, məcəllələrdə, qanunlarda ayrı seçkiliyi qadağan edir. Lakin biz də həm məişət zorakılığı ilə bağlı məhkəmə işlərindən gördüyümüz kimi LGBT-lərlə bağlı, qadınlarla bağlı xüsusi müddəalar olmalıdır ki, məhz onları qoruya bilsinlər. Konstitusiyada baxmayaraq ki, 34-cü maddə bildirir ki, hər kəs müəyyən yaş həddinə çatdıqda evlənmək hüququ var. Lakin daha sonra konstitusiyanı oxuduqda biz görürük ki, evlilik hüququ yalnız kişi və qadın arasında nəzərdə tutulmuş. Yəni heteroseksual evliliklər nəzərdə tutulur, heteroseksual münasibətləri nəzərdə tutulur. Yəni bu eyni formada özünü ailə məcəlləsində də əks etdirir. Daha sonra isə məsəl üçün əmək hüququna baxdıqda, biz əmək məcəlləsinə baxdıqda biz görürük ki, 12-ci maddə, 16-cı maddə ayrı seçkilikləri qadağan eləyir. Lakin belə bir problemlə üzləşirik ki, LGBT-lər tutaq ki, bunlar əmək sahəsində, işə qəbulda problem yaşayırlar, o öz gender kimliklərinə görə və yaxud da ki, işlədikləri müddət ərzində ayrı seçkiliklərə məruz qalırlar və bu hallar baş verdikdə onlar özlərini gedib hüquq mühafizə orqanları qarşısında nə məhkəməyə müraciət edə bilirlər və yaxud da ki, polisə və yaxud da prokurorluq orqanlarına müraciət edə bilirlər. Buna da səbəb odur ki, həm məhkəmədə, həm də polisdə, həm də prokurorluq orqanlarında onları şəxs kimi, fərd kimi tanımırlar. Yəni Azərbaycanda belə bir nüans var ki, Azərbaycanda hüquq mühafizə orqanları məhz qanunda söz sözünə yazılıbsa, ona əməl eləməyi daha üstünlük verirlər. Nəinki məsəl üçün ayrı seçkilik nədir? Oturub onu düşünsünlər və yaxud da ki, ayrı seçkilik deyəndə yalnız qadınlara qarşı ayrı seçkilik nəzərdə tutulmur, kişilərə qarşı ayrı seçkilik nəzərdə tutulmur və yaxud da ki, ayrı seçkilik dedikdə digər milliyyətlərə qarşı ayrı seçkilik nəzərdə tutulmur, həm də LGBT-lərə qarşı ayrı seçkilik nəzərdə tutulur. Məsələn, onu düşünmədikləri üçün və yaxud və qanunvericiliyə söz necə yazılıb o formada əməl etdikləri üçün LGBT-lərlə bağlı bütün hüquqlarda onun məhz qanunvericiliyə yazılması önəmlidir. Məsələn, onların adlarının çəkilməsi önəmlidir. Belə baxanda məsələn Gürcüstanın əmək hüququ, əmək məcəlləsində məhz bu formada gender kimliyə görə, seks orientasiyasına görə olan ayrı seçkilikləri qadağan etdiyi əmək məcəlləsinin özündə nəzərdə tutulur. Amma lakin məsələn bizdə belə bir şey yoxdur. Bizdə sadəcə ümumi ayrı seçkiliklər nəzərdə tutulur. İkinci bir misal gətirə bilərik ki, baş verən кейslərdən Sevinç Hüseynovun кейsidir ki, Cinayət Məcəlləsinin 283-cü maddəsində nifrət nitqi qadağan olunur. Amma nifrət nitqi qadağan olunmasında gender kimlik nəzərdə tutulmayıb orada. Orada yalnız məsəl üçün şəxsin milliyyətinə, irqinə görə olan nifrət nitqləri nəzərdə tutulub. Amma biz qanunvericilik ümumilikdə ümumi və xüsusi hissələrdən ibarət olur və 283-cü maddə xüsusi hissədir. Yəni ümumi hissə nədir? Prinsiplərdir. Prinsiplər o əhatə eləyir, qanunvericiliyi şəkilləndirir. Yəni bir şey xüsusi hissədə yazılmayıbsa, bir şey və yaxud da ki, söz yazılmayıbsa, sən bu baş verən cinayəti cəzalandırmamalısan, araşdırmamalısan və yaxud da ki, baş verən cinayətlə bağlı cinayəti törədən şəxs cəzasız qalmalıdır mənasına gəlmir. Əgər orada gender kimlik sözü yazılmayıbsa, genderinə görə yazılmayıbsa, baş verən cinayət cəzasız qalırsa, bu o deməkdir ki, bu cinayətlər dəfələrlə baş verəcək. Xüsusən biz nifrət nitqindən söhbət gedir, amma nifrət cinayətləri də bir çox hallarda baş verir. Elə bu ilin avqust-sentyabr ayında bir trans qadın əlləri bağlanaraqdan yandırılmışdı. Bu özü nifrət cinayətidir. Halbuki Gürcüstan qanunvericiliyində, yəni qonşu ölkədir, Gürcüstan qanunvericiliyində bu hal ağırlaşdırıcı hal hesab olunur. Onlar bu formada baş verən cinayətlərdə məsələn seks orientasiyası, gender kimliyinə görə olan xüsusi hallar, məsələn LGBT-lərlə bağlı olan halları ağırlaşdırıcı hal kimi görür. Amma bizdə bu ağırlaşdırıcı hal deyil. Bu sadə adam öldürməklə ola bilər və yaxud da ki, digər formada ağırlaşdırıcı hallar hesab oluna bilər. Amma məsələn LGBT-lərlə bağlı bu formada ayrı seçkilik, bu formada nifrətin yayılması ilə bağlı ağırlaşdırıcı hal hesab olunmur. Nə LGBT-lərin hüquqları nifrət nitqində, nə də nifrət cinayətlərində qorunur. Və nəzərə alsaq ki, Azərbaycan Respublikası Avropa İnsan Hüquqları Konvensiyasını ratifikasiya edib, Azərbaycan dualist ölkədir. Yəni bu o deməkdir ki, ratifikasiya olunandan sonra konvensiyada nə göstərilib, eyni şəkildə bizim qanunvericilikdə yazılmalıdır, tətbiq olunmalıdır və bundan əlavə də ki, Avropa İnsan Hüquqları Məhkəməsinin qərarları
president təşkil etməlidir və qərarlarla bağlı bütün bu. Çünki qərarlar özü də nifrət nitqinə, nifrət cinayətlərinə toxunur və göstərir ki, məsəl üçün onlarda nələr olmalıdır, hansı formada nifrət nitqləri nəzərdə tutulur və nəyə qarşı olan nifrət nitqləri nəzərdə tutulur, hansı nifrət cinayətləri tutulur. Bunun hamısını Avropa İnsan Hüquqları Məhkəməsi özü açıq-aydın göstərirlər. Və o eyni formada qanunvericiliyimizə də tətbiq olunmalıdır. Yəni əgər bu qanunvericiliyimizə tətbiq olunmayacaqsa, bu o deməkdir ki, yəni bu gün sabah bununla bağlı hər hansısa bir iş Avropa İnsan Hüquqları Məhkəməsinə getdikdə avtomatik pozuntu tanınacaq, avtomatik kompensasiya yazılacaq və avtomatik Avropa Məhkəməsi dövlətdən tələb eləyəcək ki, bu formada olan bu qanunvericiliyə düzəliş eləsin və bu şəxsin tapdalınan hüquqlarını qorusun. Yəni bu hər bir ölkənin, yəni Avropa Şurasının üzvü olan hər bir ölkənin pozitiv öhdəliyidir. Yəni o konvensiya qarşısında götürdüyü pozitiv öhdəliyidir. Bundan əlavə də ki, əsas problemlər, yəni qanunvericilikdə baş verən əsas problemlər məhz səhiyyə sahəsində olur. Səhiyyə sahəsində, yəni biz bildiyimiz kimi, xüsusən trans şəxslər, onlar adaptasiya əməliyyatı, yəni bu el arasında cinsiyyət dəyişdirmə əməliyyatı kimi tanınan adaptasiya əməliyyatından keçirirlər. Azərbaycan Respublikasının insanların orqan və toxumalarının transportasiyası haqqında qanun var və bu qanunda ümumiyyətlə bu nizamlanmır. Bu belə bir, yəni bu adaptasiya əməliyyatı, hormonal tədavilər ki, trans şəxslər, məsəl üçün LGBT-lərin ehtiyacıdır, yəni təməl ehtiyacıdır. Bunlar göstərilməlidir. Necə bizdə dövlət xəstəxanaları pulsuzdur və dövlət xəstəxanaları bu təməl ehtiyacları qarşılamalıdır, bu əsas məsələlərə baxmalıdır. Çünki bu estetik əməliyyat kimi bir şey deyil. Yəni bu şəxsin buna ehtiyacı olduğu bir əməliyyatdır. Yəni bu onun səhhətindən asılı olan bir əməliyyatdır. Nəyə görə? Hormonal tədavilər, çünki hormonal dərmanlar hal-hazırda Azərbaycanda satılmadıkları üçün və əsasən qara bazarda satıldıkları üçün və xüsusən hormonal tədavi, yəni müalicə getdiyi dövr ərzində şəxslər endokrinoloqa görünməlidir və endokrinoloq ona məlumat verməlidir ki, hormonal tədavi müalicə nədir, hormonal müalicə əsasında tutaq ki, hansı risklər var, bu dərmanlar hansı dozalarla atılmalıdır, ümumiyyətlə hansı dərmanlar atılmalıdır, buna sən qarşı hansı problemlərlə yaşaya bilərsən, bütün bunlar izah olunmalıdır. Amma Azərbaycanda bu ümumiyyətlə izah olunmur. Yəni o mənada ki, baxmayaraq ki, səhiyyə ilə bağlı bütün qanunvericilik göstərir ki, hər bir formada ayrı seçkiliyi qadağan eləyirik. Həkimlər baxmaq istəmir. Həkimlər LGBT-ləri bir pasiyent kimi qəbul etmək istəmir. Yəni ki, bu ancaq hormonal müalicədən söhbət getmir və yaxud da ki, ancaq adaptasiya əməliyyatından söhbət getmir. Burada digər formada, məsəl üçün ürək xəstəlikləri olsun və yaxud da ki, biz 2021-ci ildə iyun ayında həkimə getmişdik trans qadınlarla bir yerdə. Biz ora gedəndə mən müşahidə elədim ki, biz o vaxt Semaşqadaydıq və mən müşahidə elədim ki, həkimlər bilmirlər ki, ümumiyyətlə trans qadın nədir. Bu sadəcə çox gülünc səslənir ki, həkimin xəbəri yoxdur. Həkim ümumiyyətlə ayrı seçkiliklə bağlı heç bir təlim görməyib, heç bir məlumat almayıb, bununla bağlı heç bir məlumatı yoxdur. Elə trans qadınlardan birinin o vaxt təcili tibbi yardım maşını gəlmişdi və orada tibb bacılardan biri onu müalicə eləmək istəmirdi. Onu təcili tibbi yardım maşını almaq istəmirdi. Halbuki onun vəziyyəti çox kritik idi. Ona hətta demişdi ki, yəni trans qadın demişdi ki, sən iyrəncsən. Yəni səhiyyə bununla da bağlı şikayət verdikdə heç bir şey araşdırılmır. Ona görə araşdırılmır ki, yəni bundan da əvvəl nəzərdə tutduğum kimi bu səhiyyə ilə bağlı qanunvericilik xüsusən nəzərdə tutulmalıdır ki, LGBT-lərə qarşı ayrı seçkiliyə son qoyulmalıdır. Bu qadağan edilməlidir. Yəni buna yol verilməməlidir. Necə məsəl üçün məişət zorakılığı haqqında qanunda nə yazır? Qadınlara qarşı ayrı seçkilik qadağandır. Niyə qadınlara qarşı ayrı seçkilik qadağandır yazır? Ona görə ki, mövcud problem var. Real problem var ki, qadınlar müqayisədə daha çox ayrı seçkiliyə məruz qalırlar və məhz məişət zorakılığı haqqında qanunun qəbul edilməsinin səbəbi nədir? Odur ki, qadınlara qarşı ayrı seçkilik çoxdur. Qadınlar daha çox məişət zorakılığına məruz qalırlar. Qadınlar kimi LGBT-lər də eyni formada daha çox məişət zorakılığına məruz qalırlar. Məhz özlərinin cinsi orientasiyasına görə, gender kimliklərinə görə onlar da bu formada xüsusən vurğulanmalıdır. Xüsusən vurğulanmaq ona görə çox önəmlidir ki, o göstərir ki, fərdin hüquqları qorunur. Fərd qanunvericilik tərəfindən tanınır. Məsəl üçün, səhiyyədə bu qorunmadığı üçün, səhiyyə ilə bağlı qanunvericilikdə bu qorunmadığı üçün adaptasiya əməliyyatları ümumiyyətlə ölkədə mövcud deyil. Yəni məsəl üçün trans adaptasiya əməliyyatından keçmək istəyirsə,
Birinci növbədə şəxsiyyət vəsiqəsinin genderini dəyişdirməsi üçün adaptasiya əməliyyatı tələb olunur. Hansı ki, artıq getdikcə bu praktikaya da son qoyurlar. Yəni digər ölkələr, məsəl üçün İsveç kimi ölkələr adaptasiya əməliyyatını ümumiyyətlə tələb eləmirlər. Amma Azərbaycanda bu tələbdir. Azərbaycanda top bottom, yəni aşağı-yuxarı əməliyyatlar tələb olunur. Yəni ki, sterilizasiya tələb olunur. Hansı ki, bu da eyni formada hüquqların pozuntusu. Bu o deməkdir ki, ya sən öz gender kimliyini seçməlisən və çoxalmadan imtina eləməlisən. Yəni tutaq ki, uşağın olmasından imtina eləməlisən və s. və s. Və yaxud da ki, yəni səni iki seçim qarşısında qoyur və qanunvericilik şəxsi seçim qarşısında qoya bilməz. Mənim gender kimliyim nədirsə, mən o formada onu yaşamaq istəyirəm. Məsəl üçün o vaxt Azalın işçiləri bir trans şəxsin şəxsiyyət vəsiqəsini internetdə paylaşmışdılar və bunu gülüş obyektinə çevirmişdilər. Bu nəyə görədir? Ona görə ki, bu şəxslər sərhədi keçərkən, ta ki, adaptasiya əməliyyatına görə gedir Türkiyəyə və yaxud da ki, dərmanlar üçün gedir Türkiyəyə, hər hansısa bir müalicə üçün gedir Türkiyəyə və qaydanda və yaxud da gedəndə bu formada dövlət orqanları tərəfindən sorğulanmaya məruz qalırlar. Çünki şəxsin şəxsiyyət vəsiqəsindəki şəkli və yaxud da ki, gender kimliyi özünün gender kimliyindən fərqlidir. Bu avtomatik problem yaradır və onlara qarşı qısnama olur, onları təhqir eləyirlər sərhəd bölgələrində. Onsuz da ölkədə LGBT-lər ümumiyyətlə dövlət orqanlarına yaxınlaşmır və yaxud da ki, polis görəndə gizlənirlər, prokurorluq görəndə gizlənirlər. İkinci məsələ, adaptasiya əməliyyatından sonra ölkəyə gələn şəxslər adaptasiya əməliyyatından sonra baş verə biləcək hər hansısa bir problemlə bağlı səhiyyəyə müraciət edə bilmirlər. Ona görə ki, bu nizamlanmır qanunvericilikdə, yəni bununla bağlı heç bir praktika yoxdur və məsəl baş verdi, tutaq ki, hər hansısa bir qanaxma oldu və ya problem oldu, sən gedib müalicə ala biləcəyin həkimlər yoxdur və yaxud da ki, əgər varsa bununla gizli məşğul olur, sən gərək axtarasan. Adi ürək həkiminə gedəndə LGBT-lər tutaq ki, soraqlaşırlar, soruşurlar ki, hansı həkimə gedim? Hansı həkim mənə qarşı ayrı seçkilik eləməz? Hansı həkim məni müalicə eləyər, bir insan kimi mənə yanaşar? Yəni bütün bunları araşdıran şəxslər təbii ki, bu formada çox çətinliklərlə məruz qalacaqlar. Evliliklərlə yanaşı qanunvericilik vətəndaş birliklərinə tanınmır. Yəni bu o deməkdir ki, eyni cinsli formada münasibətlərdə bu şəxslər övladlığa uşaq götürə bilmirlər. Şəxslər məsəl üçün sığortadır, vəsadətdir və yaxud da ki, vergi kimi bir neçə bu qanunvericiliklərin onlara imkan verdiyi faydalardan yararlana bilmirlər. Və onlar bir-birlərinin partnyoru kimi tanına bilmirlər və bu böyük problemdir. Çünki şəxslər evlənir, ona görə evlənir ki, tutaq ki, onun müəyyən finansal, yəni bu iqtisadi tərəfləri var, müəyyən bu qanunvericilikdə tanınma tərəfləri var. Bu yalnız getdim birgə yaşadım məsələsi deyil. Çünki evlilik qanunvericilikdə xüsusi bu formada sənin partnyoruna imkanlar tanıyır ki, o səni əvəz eləyə bilsin. Məhkəmədə əvəz eləyə bilsin, yaxın qohum kimi və yaxud da ki, vəsadətdə əvəz eləyə bilsin və ya siz birgə uşaq götürə bilərsiniz. Bütün bunlar olmadığı üçün onlar bu hüquqlardan da məhrumdur. Onlar bir-birlərinin bu qanunvericilik altında, qanunvericiliyin tanıdığı bu hüquqlar altında bir-birlərini təmsil etmək, bir-birlərinin yanında olmaq, bu formada hüquqlardan da məhrumdular. Azərbaycan Respublikası ümumilikdə nəinki Avropa İnsan Hüquqları Konvensiyası, hansı ki çox tanınandır, həm də 2004-cü ildə dəyişdirilmiş Avropa Sosial Xartiyasına qoşulub və bu sosial xartiya məsəl üçün əmək hüquqlarında, yəni əmək məcəlləsinə tətbiq olunacaq bir şeydir. Orada gender kimliklə bağlı, seksual orientasiya ilə bağlı bütün formada seçkilikləri qadağan eləyir. Yəni Azərbaycan Respublikasının qoşulduğu bu formada beynəlxalq qanunvericiliklər bunları qadağan eləyir. Lakin Azərbaycan Respublikası bunları öz qanunvericiliyinə tətbiq eləmir. Sadəcə onunla yekunlaşdırır ki, ayrı seçkilik qadağandır və hesab edir ki, bununla bütün iş bitdi. Amma qanunvericilik daha izah edici olmalıdır. Qanunvericilik əgər xüsusi bir qrup dəfələrlə bu formada hüquq pozuntularına məruz qalırsa, onu xüsusi vurğulanmalıdır və bu baş vermir. Və Azərbaycan Respublikası eyni şəkildə İstanbul Konvensiyasına qoşulmalıdır. Nəyə görə İstanbul Konvensiyası? Ona görə ki, İstanbul Konvensiyası yalnız qanunvericiliyi nəzərdə tutmur, həm də ki, məktəb yaşlarından uşaqlara bu gender kimlik nədir, seksual orientasiya nədir və yaxud da ki, olsun adaptasiya əməliyyatı nədir və s. kimi məlumatların ötürülməsi, onlara izah edilməsi deməkdir.
Eyni şəkildə İstanbul Konvensiyası məcbur eləyir dövləti ki, QHT-lərlə işləsin. Azərbaycan Respublikasının qanunvericiliyin bu inkişaf, yəni yazılmasında, qanunvericiliyin yazılmasında, qanun layihələrinin yazılmasında və qanunların qəbul edilməsində QHT-lərin heç bir rolu yoxdur. Yəni onların yazdığı hesabatların heç biri əsas götürülmür. Onların verdiyi müraciətlərin heç bir əsas götürülmür. Azərbaycan yəni İstanbul Konvensiyası həm də onu məcbur eləyir ki, dövlət media ilə işləsin. Yəni media şərait yaratsın. Həm bu formada mövzular yəni mövzularla bağlı yazılar dərc olunsun, ya araşdırmalar edilsin və media bunu azad şəkildə dərc eləyə bilsin. Eyni şəkildə də medianı qorusun, ta ki nifrət nitqindən qorusun, nifrət cinayətlərindən qorusun. Məsəl üçün Gürcüstanda bu tip LGBT-lərlə bağlı müzakirələr ona görə daha çox gedir ki, Gürcüstanda azad media, yəni məsəl üçün bu televiziyadır, radiodur və yaxud da ki qəzetlərdir və yaxud da ki internet mediasıdır. Azad formada bunu ifadə edə bilər. Azad formada onların başına gələn problemləri, onların çətinliklərini işıqlandıra bilər. Amma bizdə o yoxdur. Ona görə o yoxdur ki, bizdə ümumiyyətlə azad media məhduddur. Və İstanbul Konvensiyası məcbur eləyir ki, Azərbaycan Respublikası bununla, yəni Azərbaycan dövləti bu media ilə də işləsin. Dövlətin buna marağı olmalıdır. Yəni düzdür, bizdə cəmiyyət özü ayrı-seçkili yanaşır, amma məhz cəmiyyət o halda ayrı-seçki yanaşmaz ki, əgər görək ki, qanunvericilik bunu qadağan eləyir. Bunu cinayət əməli kimi baxır. Məsəl üçün prokurorluq həqiqətən bu işləri araşdırır və yaxud da ki, dövlət orqanları buna ciddi yanaşırlar. Yəni dövlətin marağı var ki, LGBT-ləri qorusun, onların hüquqlarını tanısın. Yəni bizdə qanunlar necə qəbul olunur? Parlament tərəfindən qəbul olunur. Parlament kimdir? Parlament hakimiyyətin bir qoludur. Yəni parlament özü buna maraqlı olmalıdır və yaxud da ki, Konstitusiya Məhkəməsi buna maraqlı olmalıdır. Bu qanunları analiz eləyəndə, qanunlara baxanda məhkəmələr maraqlı olmalıdır, polis, prokurorluq maraqlı olmalıdır bütün bunlara və yaxud da ki, bir şikayət göndərir. Şikayət hara göndərilir? Səhiyyə ilə bağlı, ta ki, Səhiyyə Nazirliyinə şikayət gedir. Nazirliklər buna maraqlı olmalıdır. Məsələn, təhsillə bağlı, təhsildə hər hansısa bir ta ki, müəllim ayrı-seçkiliyə məruz qalıb, belə deyək. Hara gedir şikayət? Yəni eyni şəkildə Təhsil Nazirliyinə gedir. Nazirliklər maraqlı olmalıdır, məşğulluq xidməti maraqlı olmalıdır. Yəni dövlətin özünün buna heç bir marağı yoxdur. Dövlətin LGBT-lərin hüquqlarını tanımağa heç bir marağı yoxdur. Dövlətin birinci növbədə marağı olmalıdır. Bu maraq qanunvericiliyə edilən dəyişikliklərdən ibarətdir. Heç nə demirəm, yəni ancaq Gürcüstana baxmaq olar, Ukraynaya baxmaq olar, digər ölkələrin qanunvericiliyinə baxmaq olar. Çünki Azərbaycanda LGBT-lər, yəni biz danışırıq ta ki, Azərbaycanda bir çox siyasi hüquqlar pozulur, Azərbaycanda ifadə azadlığı pozulur. Azərbaycanda LGBT-lərin adi yaşamaq hüququ pozulur. Yəni onlar işgəncəyə məruz qalmamaqdan məhrumdular. Adamlar işgəncəyə məruz qalırlar hər gün, hər saat. Yəni adamların həyatı hər gün, hər saat təhlükədədir. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir.
Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.